Rusiya ATƏT-in Minsk qrupunun həmsədri kimi problemin həllini öz dəstəyini verir və bu sahədə səylərini əsirgəmir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan Milli Məclisinin sədri Sahibə Qafarova ilə keçirdiyi görüşdə belə bəyanat səsləndirib. O bildirib ki, Ermənistanın baş naziri Nikol Paşinyanın Dağlıq Qarabağla bağlı səsləndirdiyi fikirlər münaqişənin nizamlanması prosesinə maneə törədir. Bu rəsmi Moskvanın mövqeyidir. Rusiya tərəfi nizamlama prosesində işğal olunmuş 5 rayonun geri qaytarılmasının, əraziyə sülh məramlıların yerləşdirilməsinin və nəqliyyat kommunikasiya sisteminin bərpa olunmasının tərəfdarıdır deyə Lavrov əlavə edib.